gün vurmadan 27 nəfər xəstəxanalıq olub. 2024-cü ilin iyun ayı ərzində Respublika Təcili və Təxirəsalmaz Tibbi Yardım Mərkəzinə Bakı şəhəri üzrə gün vurma ilə əlaqədar 27 nəfərin müraciəti qeydə alınıb. Onlardan 5 nəfər xəstəxanaya təxliyə olunub, 20 nəfərə yerində yardım göstərilib, 2 nəfər isə hospitalizasiyadan imtina edib. Yerində yardım göstərilənlərdən 2 nəfər 6 və 7 yaşlarında az yaşlı olub. Gün vurmanın yüngül, orta və ağır 3 dərəcəsi var. Yüngül dərəcədə gün vurma zamanı göz bəbəklərin genişlənməsi, baş gicəllənməsi, baş ağrısı müşahidə olunur. Orta ağır dərəcəli gün vurma zamanı xəstədə kəskin baş ağrıları, qusma, ürək bulanması, bədən temperaturunun artması və huşun itməsi müşahidə edilir. Ağır dərəcəli gün vurma zamanı isə qeyd olunan hallarla yanaşı, CD və nəcis ixracının qeyri-ixtiyari hal alması, bədən temperaturunun 40 dərəcədən yüksək olması, komatoz vəziyyətdə isə ölümlə nəticələnə bilər.